Salam hörmətli və dəyərli VIP Home maçları izləyicilərimiz. Bugün sizlərə Maçlar qəsəbəsində Savalan massivində belə bir 12 sotun içində 3 otaqlı evimizi tanış edirəm. Həyətimiz çox genişdir. Gördüyünüz kimi burada bütün belə bir meyvə ağaclarıdır hamısı. Barvərə meyvə ağaclarıdır. Qazı, suyu, işığı daimidir. Evimiz var, yerdən kürsüldür. Evin təmirə ehtiyacı var. Amma hal-hazırda evdə yaşayış da mövcuddur. Evimiz də yerdən kürsülüdür. Keçək baxın ev göstərim sizə içərisini. Həyətin bax bu tərəfdə belə var. Evin ön hissəsi belə plaşatka ilədir, bağlıdır yəni. Keçək evin otaqlarına. Bura belə bir mətbəx kimi düzəldilib. Bax, bura evimizin belə bir koridor olan hissəsidir. Solda qonaq otağıdır belə. Sağ tərəfdə sanitar qovşağıdır. Burada belə bir otaq. Burada isə belə bir digər yataq otağı mövcuddur. Son olaraq əziz izləyicilərimiz, onu deyim ki, evimiz deməli təkrarladığım kimi Savalan massivində yerləşir. Qapısına qədər asfaltdır. 12 sotun içində. Bu evimizin qiyməti isə 78.500 manat deyilir. Yəni real alıcıya endirim var. Əlaqə nömrəmiz həm səhifədə, həm aşağıda qeyd olunub. Bu və digər evlərlə tanış olmaq istəsəniz kanalımızı keçirə bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.